Show Business'də yeni qalmaqal. Onun bu yufkasını gülməmək üçün, ya yufkan razıyız az olsun da. Mən bax açıq çəkildim sənə nə? Mən gecə gəldim, bax sənə nə? Gönül Yusif qızı söz savaşına çıxdı. Xoşunuza gəlmirsə bir təzədən şalvar köynəyi alıb verərsən mənə. Cavanşir Məmmədov geyimini müzakirə edənləri məhkəməyə verdi. Çıxarsan küçüyə, piştiriyə basarlar onu. Mənə media maraqlı deyil. Qısır qapaqanlar onlar, bunlar, onlardan niyə danışalım? O yazan da onun adruqasıdır, ona görə. 37 il sonra Cavanşir Məmmədov ilk dəfə əsl sənətinə döndü. Firuzə İbadova ölkəni niyə tərk edib? İzləməyə bəzi şeylər. Sayqa Cahidin yaşatdığı şov. İlyas adında bir nəfəri mən dəvət eləyəcəm studiyaya. İlyas? Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz.